44 günlük müharibə ərəfəsində Türkiyədən Azərbaycana, Azərbaycandan Türkiyəyə bir çox rəsmi səfərlər gerçəkləşdi. Son olaraq isə Qələbə Paradı zamanı Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan ölkəmizə səfər etdi. Bu səfərlər zamanı iki ölkə arasında hələ açıqlanmayan müqavilələr imzalanıb. Türkiyə Müdafiə Naziri Hulusi Akar'ın müqavilə pozularsa, vaxt itirmədən müharibə variantına keçə bilərik sözləri bunu bir daha isbat edir. Bu sözləri Axaraza Qlobal və Regional Təhlükəsizlik Problemləri Mərkəzinin rəhbəri, politolog Qabil Hüseyni, Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar'ın Qarabağdakı vəziyyətlə bağlı Türkiyə Böyük Millət Məclisinin iclasında çıxışını şərh edərkən deyib. O bildirib ki, regionda 27 ildir müharibənin bitməməsinin, işğalın davam etməsinin tək səbəbi güc balansının tək tərəfli olması idi. Stat. Real yanaşsa 44 günlük müharibəyə qədər Cənubi Qafqaz Rusiyanın dırnaqarası arxa bağçası hesab edilirdi. Yəni bu regionda baş verən bütün proseslərə Kremlin ən azından nəzarəti var idi. Bu gün isə regionda tək söz sahibi Rusiya deyil. Türkiyənin regionda varlığı danılmaz bir fakt, bəziləri üçün isə acı bir reallıqdır. Məhz bu reallıq 27 ildir dondurulan, dalana dirənən Ermənistan-Azərbaycan münaqişəsinin həllini təmin etdi. Statın sonu. Politolog bildirib ki, Türkiyə Milli Müdafiə Naziri Hulusi Akar Qarabağdakı vəziyyətlə bağlı Türkiyə Böyük Millət Məclisinin iclasında çıxışı möhtəşəm idi. Stat, Türkiyənin sərt güc siyasətinin təcəssümü olan Akar ölkəsinin adından açıqca dedi ki, Ermənistan kimlərəsə güvənib üstərəfli sülh bəyanatını tələblərini pozarsa, vaxt itirmədən müharibə variantına keçə bilərik. Hətta çıxışında onu da vurğuladı ki, Azərbaycanın təhlükəsizliyinin qarantı Türkiyədir. Hər kəs bilir ki, rəsmi Ankara bir məsələyə müdaxilə edirsə, nəticəsi müharibə belə olsa, həll etmədən əl çəkməyəcək. Türkiyə ilə müharibə etmək heç bir ölkə üçün arzu olunan deyil. Çünki Türkiyəyə qalib gəlmək pir qələbəsi kimi məğlubiyyətə bərabər bir qələbədir. Bu mənada düşünürəm, Ermənistan istəsə də, istəməsə də bu bəyanatın bütün tələblərini icra etməlidir və edəcək də. Statın sonu. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.